Salam aleykum, hər vaxtınız xeyir olsun. Mən sizlərə bəzi insanlar haqqında danışacağım. Elə bəzi insanlar var ki, Allah onlara vergi verir, Allah onları möcüzəli insanlar edir. Allah onlara hər türlü möcüzəni Hadi ismi ilə göndərir. Bu möcüzələrdən biri uçmaq da ola bilər. Mələklərin gəlib onu götürüb birbaşa səmalara qalxızdırıb, mələklər onunla, yəni mələklər onu qanadlarına alıb onunla səmalarda uçmaları da və yenidən yer kürrəsinə gecə düşdükdə, qaranlıq çökdükdə onu yer kürrəsinə qaytarmaları da və özləri də çıxıb qeyb olub göylərə yüksəlməkləri də ola bilər. Yəni belə insanlar var. Yəni gecələr mələklər gəlir, onu götürür, səmalarda uçurlar, səhərlər o insanı yer kürəsinə qaytarıb çıxıb səmalara təzədən yüksəlirlər və elə insan da var ki, səhərlər belə deyim də, mələklərlə görüşür gizli bir yerlərdə, heç kimin olmadığı bir yerlərdə və o mələklərlə uçuşur göydə və təzədən yer kürrəsinə axşamüstü yaxud gecə üstü qayıdır, mələklər təzədən göyə yüksəlib qeyb olurlar. Və belə bir insanlar yəni həyatda var. Və bugünkü gündə cinlərlə danışan insanlar var. Ünsiyyətdə olan insanlar var. Kafiri ilə ünsiyyətdə olan kafir sayılır. Çünki Allah buyurur, kafirlə, ateistlə dostluq edənlər məndən deyildir. Peyğəmbərimiz də buyurub, imamlarımız da buyurub və bugünkü gündə müsəlmanları ilə də əlaqədə olanlar var. Müsəlman cinlə namaz qılanlar var və bugünkü gündə Allahın tüm nurunu özlərinə diləyənlər var və Allah anındaca o bəzi insanların diləklərini qəbul edib öz nurunu onların üzünə birbaşa yaxır və onların üzünü öz nuru ilə simalandırır. Elə bir qulları var Allahın və o qullara ixlaslı qul deyilir və o qullara möcüzəli qullar deyilir, vergili qullar deyilir. Çünki Allah tərəfindən onlara vergi verilmişdir. Allah tərəfindən onlara möcüzə verilmişdir və gözəl bir hədiyyə verilmişdir. Allah Subhanahu və Teala öz nəzarəti altında saxlayıb qoruduğu qulları da var. Allah təki bizləri o qullarından həmişə etsin və Rəbbimiz buyurur ki, mən Kəriməm, mən Nuram, mən Rahmənəm, mən Rahiməm, mən rəhimlilərin ən rəhimlisiyəm bu isimlərimlə və mən Allaham Cəllə Cəlaluhu. Çünki Allah deyildikdə axırında Cəllə Cəlaluhu deyilir. Çünki bu kəlmələr də Allaha məxsusdur. Biz həmişə deyirik ya Allah, ya Allahu, Yahu və yaxud Allahu Əkbər. Çünki bu kəlmələr tamamilə bütövlüklə Allaha məxsusdur və bunları Allaha aid edərək Allaha demək lazımdır. Və Allaha ibadət etmək, Peyğəmbərinə, imamlarına, Peyğəmbərlərinə itaət etmək, Allaha da itaət etmək, amma Allahdan başqa qeyrisinə ibadət etmək olmaz. Amma Allaha, Peyğəmbərə, imamlara itaət etmək olar və yaxud Allaha ibadət etmək olar, Peyğəmbərə olmaz, imamlara olmaz. Yəni Peyğəmbərlərə də olmaz. Çünki ibadət yalnız Allaha, təvəkkül isə Allaha, Peyğəmbərlərə və imamlara məxsusdur. Və Peyğəmbərlərə, imamlara da Allah Taala neçə vergilər vermişdi, möcüzələr vermişdi. Onlar hər daim mələklərlə ünsiyyətdə idilər. Mömin müsəlman cinlərlə ünsiyyətdə idilər. İmam Əli əleyhissalam kafir cinlərlə də, mömin cinlərlə də ünsiyyətdə olub və kafirlərinin yarısını hidayətə gətirib.
hidayətə gəlməyib hücuma keçənləri də öldürüb. İmam Əli əleyhissalam cinlərlə davası savaşı olub və Süleyman peyğəmbər əleyhissalamın da cinlərlə, şeytanla davası savaşı olub və bugünkü gündə onlarla savaşıblar, dava ediblər. Onlar cinlərə qalib gəliblər və kafirləri uduzub. Hidayətə gələn kafirləri də olub, hidayətə gəliblər. Onların, cinlərin möminləri də var, müsəlmanları da var, ateisti də var, yahudisi də var. Yəni insanlar kimidirlər. Amma insanlardan fərqlənirlər. Çünki Allah cinləri oddan, tüstüsüz bir oddan, insanları isə quru bir palçıqdan, insanın qabırğasından qadını yaratdı. Amma kişi xeylağını quru palçıqdan yaratdı. O iki yaradılmış şəxslərin adı Adəm və Həvvadır və onlar bizim əsl ana atamızdır. Şeytan büdrədi və dedi, mən ölərəm də Adəmə, Həvvaya səcdə etmərəm. Çünki onlar torpaqdan yaradılıb, məni isə atəşdən yaratmısan. Sənin bu əmrinə baş əyə bilmərəm. Lakin nə əmr etsən onu edərəm, bu əmrini yerinə yetirə bilmərəm. Şeytanın Allaha bu dediyi sözlərinə görə Allah Teala onu lənətlədi və dərgahından qovdu. Aşağılanmış, lənətlənmiş halda çıx get mənim huzurumdan. Allah belə buyurdu, rədd ol mənim huzurumdan. Şeytan isə dedi, mənə vaxt ver. Mən sənin bütün qullarını yer kürrəsində hamısını yoldan çıxardım. Sən ki məni azdırdın, izin ver mən də sənin qullarını azdırım. Onlara pislikləri öyrədim, elətdirim. Allah da buyurdu, sən bunu edə bilərsən, qiyamətə qədər sənə möhlət verirəm. Amma mənim ixlaslı qullarımdan başqa. İcazə vermərəm onlara yaxın durasan. Nəinki toxunmaq, yaxın durmağına icazə vermərəm. Bir addımlıq yaxın durmağına icazə vermərəm. Nəinki 2 addımlıq, bir addımlığına icazə vermərəm. İcazə vermərəm ki, ixlaslı qullarıma yaxın durasan. O ixlaslı qullar da yarısı möcüzə verilmiş, onlara möcüzə verilib. O qullardır. Yarısı namaz qılan, Allahın qarşısında Allahdan qorxaraq və utanqac halında namaz qılan qullardır. İxlaslı qulların yarısı vergi verilmiş, möcüzəli qullardır. Və bunlar Allaha həmişə mütidirlər. Allaha asi olmurlar. Amma namaz qılmayıb imansız yaşayan insanlar şeytanın köləsidirlər və bunu dərk etmirlər. Bunu anlamırlar, bunu hiss eləmirlər və şeytan onları zəncirləyir və nə istəyirsə onlara elətdirir. Şeytan da var, cin də var, mələk də var. Allah subhanahu və teala mələkləri nurdan, şeytanı atəşdən, cinləri tüstüsüz oddan yaradıb. Əgər onları tüstülü oddan yaratsaydı, biz onları tüstü şəklində görə bilərdik və qorxuya düşə bilərdik. Allah Teala da qorxuya düşməməyimiz üçün, onları görməməyimiz, gözümüzün pərdəsi var da bizim gözümüzdə. Onları görməməyimiz üçün, mələkləri, cinləri, şeytanı görməməyimiz üçün həm gözümüzə pərdə indirib, həm də cinləri tüstüsüz oddan yaradıb. Əgər tüstülü oddan yaratsaydı, onları tüstü vasitəsilə görə və qorxa bilərdik. Allah rəhimlilərin ən rəhimlisi və çox mərhəmətli, rəhmi, rəhməti, mərhəməti sonsuzdur. Allah subhanahu və teala kərimdir və rəhmət sahibidir. Allah o Allahdır ki, yerlərin və səmaların sahibidir. Allah o Allahdır ki, yerlərin, səmaların arasında olanların hamısının sahibidir. Allah o Allahdır ki, gəmilərin sahibidir. Allah o Allahdır ki, gəmiləri idarə edən qullarının sahibidir. Allah o Allahdır ki, yerlərdə bulunan möhkəm dağların sahibidir. Allah o Allahdır ki, qarların, yağışların sahibidir və onları yağdırandır. Yağışların sayəsində bitkiləri, nemətləri, meyvələri yetişdirəndir. Hamısının sahibidir. Allah o Allahdır ki, qayaları yaradandır. Qayaların sahibidir. Allah o Allahdır ki, rəhimlidir, mərhəmətlidir. Allah kərimdir və rəhimlilərin ən rəhimlisidir. Və bunlara görə biz Allahımıza sonsuz, bol, bəlkə də saysız hesabsız şükürlərimizi göndəririk.
aləmlərin Rəbbi olan Allaha həmd-i sənalar olsun. Allahümmə amin.